Prosesləri izlədikdə, xüsusən də bu Kakhovka su elektrik stansiyasında baş verən hadisədən sonra əsas nəzərlər yönəlib ki, Kiyev əks hücum istiqamətini dəyişə bilər. Rusiya artıq buna qarşı yaxşı bir mövqeyə sahib oldu və bu əks hücum əməliyyatlarının bir qədər də ləngiməsinə səbəb ola bilər. Belə olduğu təqdirdə Ukrayna hansı taktikanı seçə bilər? Açığı mən düşünürəm ki, Ukrayna yenə də böyük bir hücum əməliyyatı hazırlaşır. Çünki Ukrayna Rusiyanın artıq zəif nöqtələrini gördü. Gördü ki, Rus ordusu xüsusi müqavimət göstərə bilmir. Deyək ki, Donbasda Bakhmut ətrafında və Solidar ətrafında Ruslar 10 minlərlə itki verir, çox kiçik ərazilər ələ keçirə bilirlər. Bundan istifadə edərək ayrıca xüsusi hərbi birlikləri peşkar şəkildə onlara təlim verir, yetişdirərək bəzilər ölkə daxilində, bəzilər Böyük Britaniyada, Avstraliyada, ölkə xaricində xüsusilə qərbdən yeni daha deyək ki, texnoloji imkanlar geniş olan silahlar alaraq daha böyük bir hücumu hazırlaşır. Burada məsələ hücumun nə vaxt necə olacağı düşünürəm ki, Rusiyada bunu önləmək üçün məhz bu cür addımları əl atıb. Ola bilsin ki, orada deyək ki, Dnepr çayının bu şəkildə orada su bəndinin dağıdılması, ətrafa basması və s. ola bilsin, həmin ərazidən hücum olacağı ilə bağlı və ya həmin ərazidən geniş miqyasda ki, əsgər və texnikanın keçməsi ilə bağlı Ruslarda hansısa məlumat vardır, səbəblərindən biri də bu ola bilər. Ancaq istənilən halda mən Ukraynanın bunu təxirə salmayacağını düşünürəm. Bunun yalnız Rusiya bu şəkildə önünü ala bilər ki, hansısa şəkildə Ukraynanın erkən döyüşə cəlb edib, onun ordunun ön hissələrini, avantqard hissələrini, deyək ki, ordu və texnikanın məhv edib Ukraynanın ən azı bir ilə bir neçə ay və ya bir müddət yenə döyüşçü və texnika hazırlığına məcbur edə bilərdi. Ancaq görünən ki, Ukrayna ordusu açıq döyüşə girmir, daha çox partizan tipli müharibə aparır. Məsələn, elə məşhur Solidardan, daha sonrası Bakhmutdan çıxsa da onun ətrafında, məhəllələrdə və s. döyüşlər aparılır. Biz bunu daha əvvəllər Xersonda da gördük, deyək ki, Mariupolda da gördük. Fərqli ərazilərdə Ukrayna daha çox, belə deyək, partizan döyüşlərinə üstünlüyü verir. Eyni zamanda Ukrayna Rus ordusunun diqqətini dağıtma, müdafiəsi zəifləmək üçün Rusiyanın içlərinə doğru hücumlar həyata keçirir. Məsələn, artıq Belqorod istiqamətində bir neçə yaşayış məntəqəsində hücum olur. Meşələrdən hücumlar olur, fərqli kiçik kəndlər, qəsəbələrdə hücumlar olur. 60 minə yaxın əhalinin evakuasiya olması ilə bağlı xəbərlər gəlir. Ola bilsin ki, bunun effektini görsələr, bunun Rusiya cəmiyyətində deyək, müəyyən çaşbaşlıq yaratdığı, təxribat yaratdığını görsələr, bu istiqamətli hücumlar genişləndirə bilərlər. Eyni zamanda deyək ki, Rus ordusunun diqqətini dağıtdığına məcbur edə bilərlər ki, Rus ordusu bir hissəsi Donbasdan deyək ki, yer çəkilsin şimala doğru Xarkov ətrafına Belqorod tərəfə müdafiə üçün yönləndirilə bilər. Digər tərəfdən deyək ki, Rus ordusunun əhval ruhiyyəsi pozula bilər. Rusiyada ictimaiyyətin deyək ki, müharibə qarşı olanların sayı arta bilər və s. Bunu düşünürəm ki, daha çox bu yoxlama xarakteri daşıyır. Məsələn, Ukrayna daha çox öz adı ilə yox, deyək ki, Ukrayna yetişdirilmiş Rusiyalı partizanlar adı ilə. Yəni, bunun öz fəaliyyət kimi qələmə verir. Çünki hələ ki, Ukrayna və onun arxasındakı qərb dövlətləri belə düşünürəm ki, Rusiya birbaşa, Rusiyanın ərazisində müdaxilə olaraq müharibə elan eləmək istəmirlər. Ona görə bu şəkildə bir sinir yoxlaması, əsəb yoxlaması həyata keçirirlər. Əgər Rusiya buna hansısa şəkildə, sərt şəkildə cavab verə bilməsə və ya qarşına ala bilməsə, düşünürəm ki, Rusiya istiqamətdə daha böyük addımlar atılacaq. Çünki Ukrayna, onsuz da Rusiyanın Ukrayna ilə sərhəddə olan ərazilərinə, Voronejə, Belqorod, Rostov və s. tarixi ərazi iddiası var. Çünki həmin ərazidə Ukrayna əsilli şəxslər yaşayıb, onlar çox əsimlisi olunsa da, yenə Don Qazaqları elə həmin ərazidə yaşayır, Krasnodar deyək ki, Rostov ərazisində, indi ki, həmin vilayətlərin ərazisində. Ukrayna ordusu böyük ehtimal tarixi olaraq da ərazi deyilədiklər bu ərazilərdə bu cür hücumları daha da artıracaqlar və gələcəkdə sərhəd xəttini daha da uzadaraq Rus ordusunun belə deyək, bir hissədə cəmləşib hücum fəaliyyəti göstərməsini qarşısını alacaqlar.